Xoş gördük. Şok ərazidə, şok qiymətə 3 otaq. Bax bu istiqamətdən tutmuş, düz fırlanır gəlir evin tilinə kimi. Bir tərəfi torpaq sahəsi, bax bu çəkdiyimiz satılmaqda olan evin ərazisinə aiddir. Yerləşmə yeri Masazır qəsəbəsi Azər City-nin arxasında yerləşir. Gəlin keçək bu istiqamətdən də göstərək. Bax bu tindən tutmuş, gəlir fırlanır, düz satdığımız evin düz qarşısına kimi. Torpaq sahəsi bu evə aiddir. 5 daş kürsülü 3 otaqdan ibarət. Bu evin qiyməti neçə olsa yaxşıdır. Cəmi 29 min manata şok qiymətə təklif olunur. Bütün pəncərələrin qarşısı da açıqdır. Çox əla bir təklifdir. Hələ burada bir dənə otaq var. Yəni onu göstərək. Sanuzelini hazırda görürsünüz. Hə, biz dediyimiz otaq hazırda budur. Elə bir hansısa bir dağ rayonunda, dağ kəndində istirahət edirsən. Bütün evlərdə sənin ayağının altındadır, bax fikir ver. Qəşəng də havası var. Məncə bu evi qaçırmağa dəyməz. 29 min manata heç torpaq qiyməti eləmir. Azər City-nin arxasında. Əlavə məlumatlar üçün zəng edə bilərsiniz. Təşəkkürlər.